Şamaxıda iki mərtəbəli ev yanaraq kül olub. Hadisə Aşıq Məmmədağa küçəsində qeydə alınıb, dayandığımız bu evdə 3 ailə bir yerdə çətin vəziyyətə yaşayırdı. Təəssüflər olsun ki, yanğın nəticəsində ailənin bütün əşyaları evdə yanaraq külə dönüb. Hadisədən geriyə bu görüntülər qalıb. Anda evi bürüyən yanğın zamanı ailə üzvləri də evdə olub. Qonşuluqda yaşayan insanların köməyi ilə ailə evdən təxliyə olunub və nəticədə xəsarət alan olmayıb. Gəldim, gördüm ki, ürək alışıb yanıb, güclə uşaqları götürdüm, çıxdım. Hamı evdə idi yanıb? Hamı evdə. Bir dənə xaladeni çıxartdım, qalanın şeytriyə çıxada bilmədim. Üç öyün ailə əşyası külə döndü. Dokument, zat, hamısı külə döndü, ev də yandı. Hadisə nəticəsində 3 ailənin yaşadığı 2 mərtəbəli 4 otaqlı ev tamamilə yanıb. Ev sahibinin sözlərinə görə heç bir əşyanı çıxarmaq mümkün olmayıb. Belə batışmışdı, dırnağımızı, kasıtçılıqla, aclıqla, öyütüşmüşdü və gəldi toqla belə oldu. İndi mən kömək istəyirəm, krenzintimizdən kömək istəyirəm ki, mən uşaqlar, körpə balalarıma bir sığınacaq versin, bir öyüt içsin, nə bilim, nə qarşısın, üç ailə bir yerdə, gəlinlərimin, nəm qızlarımın, cehizləri, hamısın yandı, balam toy eləyəcəkdi, hamısın, cehizlərim hamısın yandı, heç nəyimiz qalmadı. Hadisə yerinə Fövqəladə Hallar Nazirinin yanğından mühafizə xidmətinin əməkdaşları və 2 yanğın söndürmə avtomobili cəlb edilib. Yanğının qonşuluqdakı yaşayış evinə keçməsinin qarşısı alınıb və söndürülüb. Hadisənin elektrik naqillərindəki qısa qapanmadan baş verdiyi ehtimal edilir. Faktla bağlı araşdırma aparılır.